Kaxovka su elektrik stansiyasının bəndi partladılıb. Ukrayna tərəfi partlayışın Rusiya həbsçiləri tərəfindən törədildiyini iddia edir. Əhali təhlükəsiz əraziyə təxliyə olunur. Ukrayna Prezidenti Volodymyr Zelenski Milli Təhlükəsizlik və Müdafiə Şurasının təcili iclasına çağırıb. Məlumata görə Xerson vilayətinin bir sıra yaşayış məntəqələri artıq tamamilə və ya qismən su altında qalıb. Atom enerjisi üzrə Beynəlxalq Agentliyindən isə bildirilib ki, Zaporojye Atom Elektrik Stansiyasının nüvə təhlükəsizliyi üçün birbaşa risk yoxdur.